Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Çox qısa zamanda və heç bir, necə deyim, böyük bir vaxt aparmadan dil öyrənmək istəyirsinizsə, sizə verəcəyim mənim öz şəxsi metodikam var. Bu hansı metodikada sizlərə bir-bir izah edəcəm. Deməli, mən bunu 5 hissəyə bölmüşəm. Dinlə, listen, yəni dinlə deməkdir. Yəni videonu götürəcəyik, kiçik bir videonu birinci dinləyəcəyik. Read, yəni subtitle hissəsini oxuyaraq eyni zamanda dinləyəcəyik. Sonra get hissəsini vermişəm. Bu nədir? Get hissəsi, yəni sözləri çıxar. Sonra learn, yəni sözləri öyrən və s. Bu isə speak bölməsidir, yəni danış. Yəni 5 mərhələdə olan hissə bizə çox qısa zamanda dil öyrənmədə kömək eləyəcək. Dinlə, oxu, sözləri əldə et, öyrən və danış. İnanın ki, bunu edən tələbə 2-3 ay müddətində ingilisini elə bir aktiv vəziyyətə gətirəcək ki, heç özünüz belə inana bilməyəcəksiniz. Çox sağ olun.